Ayazlı Şaxtalı bir qış səhəri. 6 yoldaş olub yola düzəldik. Qarlarla örtülü bir düzə gəldik. İslamdır maşınla dağdərə gəzir. Cəlal kamerayla təbiət çəkir. Rüfət də zil səslə deyir bayatı, tutubdur avazı bütün el atı. Nail montajını da bizi gözləyir, Ramin də Rusiyadan bizi izləyir. Günel də sizlərə bu sözü deyir. Hər səhərin xeyri Azərbaycan, hər vaxtın xeyri Azərbaycan. Uy, uy. Əzizinə buzdur, buz. Aparıcımız duzdur, duz. Boran olmur, qar olsun. Yollardayıq biz onsuz. Silə dəftərdir, ha. Prodüsür deyil, Şairdir. Qanda var axı. Nətərsən? Yaxşı. Bəyimizin xalasısan. Gözün könlünü tutan qız varmı ki, deyirsən mi, gəlinim olaydı kar? O qədər. O qədər, neçə oğlum var? Üç dənə. Hərəsinə birini qaralamısan, Heç bir nişan aparıb, nişan qoyduğun yoxdur mu? Qoymuş nişan birinə, buradadır. Böyük oğlum nişanlıdır. Böyük oğlu nişanlıdır. Öz istəyəndi, yoxsa sən istəyən? Öz istəyib. Öz istədiyi olanda demədim mi, mən istəyəni al, öz istəyəni alma? Yox, o saxlayacaq. Öz istədiyini alma? Yox, o saxlayacaq. Tək onlar xoşbəxt olsun. Mane, hə? Yanında qalacaq, yoxsa ayrı assan? Həl üç dənədir. Hansı yaxşı olsa, o qalacaq. Gəlinlərdən hansı yaxşı olsa, onu saxlayacaqsan. İbindikizin, elə deməyin ki, gəlinlər bicdir. Qaynanaya özləri pis baxır ki, qaynana da onunla tez ayırsın. Deyirək ki, kim mənə pis baxsa, onu saxlayacam yanımda. Sən elədir. Canıq sağ olsun. Gedirsən mi arada bir gəlini görməyə? Nətər qarşılayırlar sən? Rüyən istəyən. Sən gedən də nətər gedirsən? Yaxşı, rüyən istəyən. İki dənə turş sözü bir şirin sözün arasına salıb deyirsən mi? Yox. Yox, elə yox. Saxlayıram. Bəlkə vaxt olacaqdır, olar. Hələ yox. Hələ saxlayıram. Birdən indi oğlun gəlini gətirdi. Elimizdə də bir məsəl var. Bu olub ki, bu məsələdə yaranıb. Atdı, muratdı, davamın başına səndir. Başına döndüyüm arvatdı. Onu bir dedin. Atdı, muratdı, başına döndüyüm arvatdı. Şidə bu söz sağ çox deyib. Əzbərdən deyirsən. Ay canımsan. Birdən gəldi, helə oldu. Canın sağ olsun. Tək onlar yaxşı dolansın. Onların dolanmağı bizə sarıdır. Valla. Gözəl bibim, maşallah, hər zaman belə işıq saç. Gəlin gəlib sənə o işığını azaltmasan. Hamıdan gözəlsən. Hamıdan gözəlsən. Üzündən nur tökülür, nur. Belə də ki, hünəri var soldursun. Neçə başın var? 5 dənə. Ay, sağ ol, 5 dənə. Salaram dənə. Qaynana da hağır. Ürəkdən gülürük. Maşallah. Az vaxt keçəcək ki, əziz tamaşaçılar, bax bu gəlinimizi bizim Xalidə anamızın ocağına gəlin gətirəcəyik. Qardaşımız ilkin qardaşımızdır ki, Allah mübarək eləsin. Sağ olun. Nişanını, sonra da toyunu. Sağ olun, çox sağ olun. Xoş gəlibsiniz. Gələn ayaqlarınız ağrımasın. Təşəkkür edirəm, çox sağ ol. Qaynanan dedi ki, gəlinimi gözüm sizə saxlayacağım. Belə helə qocaqlayanda birinci əlin oğlunun çiyinini atdı. Səni soruya. Demək, nə inədi? Gəldi gəlinə belə, çiyin belə arxaya, oğlu belə. Sonra yadda çıxdı ki, gəlin var, çəkirlər, bu da belə. Mən də yaxşı qızışdıran çıxır, Oğul bir qarın yaxındır da, nə? Yad qızıdır, barmağını bal elə, belə ağzına çək, çıxardı da deyəcək, nəsə turşdadırdı. Kim qaldı? Əlbə nə olub? Can. Sağ ol. Can. Gəl bura, görüm, gəl. Duşanım, duşanım. Sənə qız var. Xoş gəldin. Balaların toyunda kim qaldı? Sağ ol. Sən sakitsən, sən qalıbsan. Şəhər. Qəşək qara qaş qara göstər, niyə gizlənirsən?
Şirin gününüz olsun. Ona görə də mənim bizə çəkul yəşdi. Allah razı olsun. Sağ olun. Hə, yaxşı. Qızının toyu mübarəkdir. Sağ olun. Allah xoşbəxt eləsin. Sağ ol. Necəsən? Belə. Kövrəksən? Yoxsa yaxşısan? Yoxsa miyanə ikisinin arasında? Ha? Çox söyləmə. Yaxşıdır. Çox söyləsəm ağlayacaq. Yəqin ki, qız anasıdır. Ən gözəl tadırdı. Cücəni də verirəm. Nə, cücə də verirsən? Oğramasınlar. Baş sponsorumuza təşəkkür məqamıdır. Belə ki, tamaşaçılar, baş sponsorumuz olan finaldan, bax bu, ətirli, çeşid və çeşid olan final çaylarına. Mən istəyirəm ki, elə yenicə gəlini gətirib və boğazı quruyan həyəcandan gözəl Xatirə xanıma hədiyə verim. Xatirə xanımı yeni gəlin gətirmişsən. Gərək sözmə söz çatdırasan, gərək şirin dilini bol eləyəsən, gələcək qocalığını sığortalayasan. Qaynananın işi nədir? Neçə ki, canında hünər var, gərək ki, dilini şirin eləyə, qocalığını sığortalaya. Yaxşı mı? Sən gəlində yaxşı baxsan, sən qocalanda, gəlində sənə yaxşı baxacaq. Bu çay sənin olsun. O gün olsun ki, finaldan elə nəvəniz üçün, Turanın balası üçün şirin çay eləyəsiniz. Sağ ol, sağ ol qadam, sağ olun. Payınız çox olsun. Gəldiyinizə görə sizə çox təşəkkür edirik. Çox sağ olun. Belə ayaqlarınız ağrımasın, həmişə toylarda. Təşəkkür edirəm. Elə Xəqani dayıma da dəmlə ver şirin çaydan. Onsuz da şirin dildi. Deyir ki, arvadı tanımadım. Elə bildim ki, bizlə şəhərdən gələnlərdən. Şirin çayı için lap şirin dil olsun. Sağ olun. Çox sağ olun. Sponsorumuza təşəkkür məqamında belə ki, tamaşaçılar, Sun salfetləri hər zaman köməyimizə yetir. Hər zaman mətbəximizdə, əlimizdə, evimizdə, avtomobilimizdə. Belə ki, tamaşaçılar, Sunun çeşid və çeşid salfetləridir ki, mən toya gələn bax bu xalamıza bu hədiyyəni vermək istəyirəm. Hansı ki, xaladır ha, qolun çırmalayır, dünəndən yaxşıca işləyir. Bax bu sənin olsun. Bir həftədir işləyirik. Mən gördüyümü deyirəm. Mən dünəndən görürəm. Biz bir həftədir işləyirik. Elə də olmalıdır. Yaxşı ki, bu gözəl xeyir işlər var ki, qohumu qohumla görüşdürməyə bir, belə deyim ki, bəhanəmizdir də. Gəlirik, hər kəsi görürük. Gözəl xalam, gözəl xalamız. Cavansan, mən Altunun, mən Turanın dili ilə deyirəm də sənə. Gözəl xalamız, buyur, bu sənin olsun. Hə, kişi. Arada gəlir də, bir də görürsən ki, ya su donurmu, hə, kənd yeridir, ya nəsə, o saat antibakteriyal salfetdən çıxardırsan, əllərin silirsən kişinin. Sağ olun. Çox sağ olun. Kişinin maşını var? Var. Verirsən, qoyur avtomobillə. Forstanır. Sağ olun. Çox sağ olun. Bunu da özün də, indi bir yağlı nəsə. Sağ olun. Yemək yiyəndə ağzını silərsən. Qızlarınıza da təşəkkür edirik. Sizə də, rəhbərliyinizə də təşəkkür edirik. Çox sağ olun ki, gəlib bizi də çəkdirdiniz, bizi də işıqlandırdınız. Sağ olun. Təşəkkür edirəm gözlərindən gülənim. Belə gülər gözləmi kişini yoldan eləyibsə? Belə əziz tamaşaçılar, sponsorlarımıza təşəkkürümüzü bildiririk. Sun hər zaman yanımızda olsun. Sun hər zaman bizimlə olsun. Belə, inşallah. Sun hər zaman Azərbaycan eli var olsun ki, biz də o Sunla gələk, hər kəsə hədiyə verək. Belə, təşəkkürlər, toyunuz mübarək. Xatirə xanımın böyük bacısıdır. Adı da, bir gözəl adı var. Bəh, bəh, adın nə? Ətirli. Bir dədi. Ətirli. Və ətirli. Gör, dədəmmi qoyub o adı? Əmin. Əmin qoyub. Əminin zövqünə bax, ha, ətirli. Nə gözəldir. Beş bacıdan böyüyü sənsən mi? Mənəm, hə. Qız get üzəri, hər yaxana boyda üç gün dua yazdı qoy. Bu boyda sancaq vur baş aşağı. Nəzər qaytar. Bacıların hamısından cavan sənsən. Denən evin kiçik bacısıyam. Böyükləriyəm, hamısının böyüyü mənəm. Maşallah olsun. Buyur, bir, o gözəl xala duasını yetir. Xala nə istəyər? Xala istəyər ki, bacısının balaları xoşbəxt olsun. Həmişə qapısında toy olsun. Gələn bu vaxtı oğlunun bir oğlu olsun. Ya qız olsun, fərqi olmaz, evlad olsun. Amin inşallah. Ona qoyma, mənim maşınıma qoy, o varacaq, yiyəcək. Halal olsun, çıxmışa. Haydam. Allah xoşbəxt eləsin, oğullu qız olsun. Deyə görün, bunlar nədir? Bunlar adətdəndir, qız evinə gələndə belə qavqacaq oğuruyuruq. Hələ xoruz da götürəcəyik. Deyən, oğradınız, yoxsa qızın anası verdi ki, sən Allah oğrama ala apar. Özü verdi. Özü verdi ki, oğramayasan. Sənin üçün olub olacaq olsun. Olsun. Sənin üçün olsun. Sənin üçün olub. Balançın olsun inşallah. Sənin üçün balançın olsun.
Fotoqraf qardaşı xoş gördük. De görüm, sizdə eləmsən? Eləmişəm. Hə? Laf yaxşı. Sən də görüm, qaynananın nəyi düşürdün belə saçında, telində sığalladın. Qonşusun. Deyirəm, axı, baldız olsaydı sığallamazdı. Yox, qonşudur. Canım, həmşə mehriban orası. Sağ ol. Öyle, var dövlətdilər hamısı. Gözəl bacılarım, anamızdır bu. Məndən kiçik də 2 yaş, amma bu bizim anamızdır. Bacılarını danışdırdım, deyir ki, bacımızın xatirənin ağzında dili yoxdur, rahat adamdır. Deyir, gəlinin Allaha verib, deyir, hünəri var gəlinlərin bacımıza bir qaş qaldırsın. Onda onu görsünlər. Kimi? Qaş qaldırsa onda onu görsün. O da deyir, səni görək, neyniyəsən? Oy. Xoş gəlibsiniz Şəmkir şəhərinin Zəyəm Cırdaxan kəndinə. Çox sevinirik, bugün mən bibiyəm. Qardaşımın balasının toyudur, ilk kişidir. Sizi görməyimizə çox şadıq. İndi mən bəyimiz düşmür, bibi kimi padarkasını verib bəyimizi evə gətirəcəyik. Həyəcanımız nətər basıbsa bibini. İçəridə cəh-cəh vururdu. İki kameranı gördü, dili topub vurdu. Gedək bəyimizi düşürək. Əslində qız evi, naz evi. Amma biz də oğluq da. Gərək özümüzü dartaq. Ki, hədiyəmizi verin, düşək. Eybiyo, Turan, hədiyə ilə düşürək, yoxsa şirinliyi alırıq. Siz nətər masalarız görürsünüz? Neyini yək? Hədiyəsincə verim, düşsün. Gedək. Bacımın oğlu xoşbəxt olsun, yarayanlardan olsun, oğullu qızda olsun. Siz də xoş gəlibsiniz, çox sevindik siz gəlməyinizə. Televizorda gördükcə, hey, istəyirdik ki, yaxından görək. Bir o qədər şad olduq ki, sizi gördüyünüzə. Hər tərəfli şad olduq. Təşəkkür edirəm. Bayram da bizdən ötəyərim. Maşallah, o qədər gözəldilər ki, elə bir çox bağda rəngarə gətirli güllərin içinə düşmüşəm, maşallah. Əziz tamaşaçılar, burada qapı bastı deyilər, yəni qapı kəsti. Demək, qızımızın yengəsi qapını kəsir, Turandan şirini yalır. Şirini versin, açsın qapını. İçəridədir, yoxsa sən... İçəridədir. Nə qədər? 50. 50 manat istəyir. 20 manat məsələsi, deyə aldığın quldur. Qayt bir. Verirsən? 50 düşmə. Kim verəcək? Dayı verir. Çəkər xərcini. Əziz tamaşaçılar, dayımız verir. Əziz tamaşaçılar, bu yerin adətinə görə isə qızımızın, qardaşı, gəlinimizin belini bağlayacaq. Anam, bacım, qız gəlin, əl əyalı düz gəlin, 7 oğul istərəm, bircə dənə qız gəlin. Anam, bacım, qız gəlin, əl əyalı düz gəlin, 7 oğul istərəm, bircə dənə qız Bacın xoşbəxt olsun. Xoşbəxt olsun, oğullu qızı olsun. Amin inşallah. De görüm, sən nəsə boyun olmalısan, yoxsa sənə şirinlik verməlidirlər? Nə tərdə adət? Mama verməlidir. Baldız olmaq asan deyil. Hədiyəni ver. Ay, sağ ol. Əlmək qoyacaq. Oğlan evindən aldığın qoyur cibinə, öz
cibindən çıxartdığın yaylığın arasına bağlayır və bacısının əlini bağlayacaq ki, inşallah ki, gəlinimizin, Səbinə bacımızın əli, ayağı ruzili olsun ər evində. Yaxşı, sağ olun. Əziz tamaşaçılar, indi isə adətdir ki, gəlinimizin qızıllarını taxacaq. Təbii ki, gəlinimizin böyük baldızı, Türkanımız qızılları taxacaq. Arada bir gözünü ağardarsan, bilsin bizi, tanısın bizi. Getdik. Gördük. Sağ olun. Buyurun, xeyirdanınızı verin gəlinimizə, bir də kürəkəninizə. Xoşbəxt olsunlar, qoşa qarısınlar, yeməklə başa çatırsınlar. İnşallah. Buyurun, alnından öpün, kürəkənin də, gəlinimizin də və izninizlə aparaq. Sağ olun. Sağ. Buyurun. Alnından öpün. Gəl bura görüm, gözəlim. Hə, niyə belə ürkəksən? Ürkmə, ürkək olma. Allah qızını xoşbəxt eləsin. Görürsən mi, maşallah, qardaşım yaraşıqlı, yarı yaraşıqlı. Öpbəyəsən qızını? Yox. Geç-geç gətirəcək, ya. Dodaqlarının ucu göynəyəcək qızı öpbək üçün. Yox. Gedim, alnına, niyə? Utanırsan mı? Ged. Yaxınlaşsan, qorxursan, ağlayarsan. İzin verin gəlinimizə aparaq. Allah xoşbəxt eləsin. Getdik. Allah xoşbəxt eləsin. Gedək. Gəlini öpbəyəsəm? Öpərəm. Get. Qoy ürəkli olsun. Allah xoşbəxt eləsin. Hamının balası biri yarın önündə olsun. Bir gəlin havası çalın. Qızı verin, apararaq. Gətir, görək. Vay, nəməri bir, nəməri bir, nəməri bir, nəməri bir. Xeyir ola, iki maşın arasında. Allah xoşbəxt eləsin. Bəy, mənim dostum, sinif yoldaşımdır, nəmərimizi alıb çıxacaq. Qardaş, sən xəşləməkdən alırsan. Xəşləyəcəm orada. Burada yıxdığın orada xəşləyəcək. Yenə də dayı, cibiniz dolu olsun. Dayı, sağ olun. Əziz tamaşaçılar, adətə görə isə gəlinimizin ardınca nə atacaq? Şirinlik, şirinlik. Şirinlik ya da su. Şirinlik şirin olsun. Su da aydınlıq olsun. Ay, sağ ol. Bir-bir at, çatdırıb çəkə bilək. Onun üçün olacaq. Opa! Şüşə üstümə çırtladı.
Qabları niyə qırırsan, evin tikilsin. Qoy orada möhkəm olsun. Ay, sağ ol. Yəni, samaşaçılar, getdiyi yerdə möhkəm olsun. Bibi, sağ ol. Balancın olsun. Çox sağ ol. Xoşbəxt olsunlar, yəriyənlərdən olsun. Sizi də çox sağ olun ki, bizim elimizə, obamıza gəldiniz. Sağ çox sağ olun. Hala, çox sağ ol. Sağ ol. Sən toya getmirsən mi? Gidəcəm. Gəlsən mi? Hə, hə. Şiynən gələsən, yoxsa tək gələsən? Şiynən. Vırqolla gəl. Yaxşı. Gözündən qırağa qoy. Yaxşı, yaxşı. Əsəm Aşaçar xalamızdır. Nazlı, gözəl, şirindir. Sağ olun, sağ olun. Həmişə siz gələsiniz. Sağ balalarınız üçün olsun. Sağ olun, sağ olun. Qız evi, sağ olun. Sağ olun, qapınızda olsun. Yollar buz-buz əziz tamaşaçılar. Şüşə kimidir yollar, buz-buz. Maşın sürüşür. Profesional İslam dayımız əla. Uçuruq. Sağ olun, sağ olun. Mənim balaca qaqamı xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Nə tərsən? Sağ olsun, necəsiz, yaxşısınız. Biz yaxşıyıq, yaxşıyıq, narahat olma. Mənə bax, səni bu toçuların içində gördüm, musiqiçilərin. Ən cavanı sənsən. Barmaqlar yorulmur? Yox, öz işməkdən asılıdır. Aldı qardaş, Cırdaxan kəndində, Zəyəm Cırdaxan kəndində, İntiqam qardaşımızın ifasında Fikrət Əmirovun Min Bir Gecə baletindən qəşək bir parça, hə? Türk qızlarının rəqsi. Aldı qardaş. Sağ olun, sağ olun. Musiqi məktəbi var burada. Bəli, var, rayonumuzda da var, burada da getmişdim qonşu kənddə. Sonra Ağdam Musiqi Kollecində təhsil davam elətdirdim, qutardım bir il. İndi fikrim var Bakı inşallah. İncə sənət universitetinin. İncə sənət universitetinə daxil olmaq istəyirsən. Sənə uğurlar olsun. Çox sağ olun. Xoş gəlmişsiniz siz də. Mahnıları, musiqiləri bilirsən də, hə? Seyga falan, hər bir şey. Bəli, bəli. Hansı kökdən olsa da öyrənməlisən. Öyrənirsən, öyrənmisən və bilirsən. Bəli, bəli. Özünə arxayınsan. Bəli. Sənə uğurlar olsun. Sağ olun, sən. Bir daha xoş gəlirsiniz. Hər vaxtın xeyir, Azərbaycan! Əziz tamaşaçılar, baş sponsorumuz finala təşəkkür məqamıdır. Belə ki, final çeşid və çeşiddir. Dadına, tamına söz ola bilməzdir. Çayın biri qaydadır, ikisi cana faydadır. O ki, qaldı finala. Finaldan heç yerdə yoxdur ki, final çaylarla dəmləyirsən, verirsən qaynanana. Yorğunluğu bir an canından çıxır. Özün hiss eləyir 15 yaşında qız kimi. Sənə deyir, dur kənara, evin bütün işlərini özüm görəcəm.
Çox sağ olun, təşəkkür edirəm. Sizə də sporq seriallarına baxarsan. Çox sağ olun, hədiyənizə görə. Təşəkkür edirik həmişə toylarda. Təşəkkürlər canım. Çox sağ ol, balancın olsun. Çox sağ olun. Belə tamaşaçılar, finalla ağzımız hər zaman dada gəlir. Ala. İnşallah böyüyədə qaynananı çay dəbliyərsən. Yox. Qoy susuzdan bir təhər olsun. Sponsorumuza təşəkkür məqamıdayız tamaşaçılar. Çeşid və çeşid olan son salfetlərindən əgər istəyirsinizsə, hər yerdə işiniz yüngüləşsin. Belə ki, mətbəxtdə, evdə və yaxud da ki, avtomobildə o zaman əziz tamaşaçılar son salfetləri əlinizin altında olsun. Ən kövrək əşyanızı belə, bax bu son salfetləri ilə silirsiniz. Çünki o qədər kövrəkdir ki, üstündə əsdiyiniz əşyaya belə xətər toxundurmadan onun tozunu asanca alacaq. Və mən də bu gözəl gəlinimizə gəl bura. Bax bu son hədiyyələrinə verim. Gəl, gəl, bir yaxına gəl, bir yaxına gəl. Bax bu son hədiyyələri sənin olsun. Bax mətbəxtdə istifadə edirsən. Suyu bir andaca canına çəkir. Sonra yoldaşının avtomobilinə qoya bilərsən. Uşaqlar yemək yeyəndən sonra ağzını silə bilərsən, dərsdən gələndən sonra və yaxud da ki, çantalarına bax bu sunun nəm salfetlərindən qoya bilərsən. Antibakteriyaldır. Buyur. Çox sağ ol. Belə tamaşaçılar sun, hər kəsi sevindirir sun, hər zaman bizimlə olsun. Təşəkkürlər sun. Gəldin evə qaynanalar, bacıların da işlədimi, dükan bazardadımı, gəlinlər birdən boyat yemək gətdi qoydu qabağına. 5 gündən qalma. Xatirəyə gilə güzar eləyəcəksə. Gözüm onun payını verəcəm mən. Eşek qaylana cavabıdır, ha? De, səndir, onun ağzında dili yoxdur. Yoxdur, yox. Gəlin onu çoxdan bilir. Qəşək, hər evə bu xaladan arzu eləyirəm. Qaylalanan kirmiş duranda bacını verək qabağa. Gəlinimiz də gözəldir, oğlumuz da gözəldir, qaynanası hamdan gözəldir. Ay, sağ ol, onu əsas dediniz, yaxşı dediniz. Respublikamızın telekanalları çoxdur. Onlardan biri də Space Televiziyasıdır. Bu kanalın əməkdaşlarının hamısına rəhbərlik başda olmaq şərti ilə dərin minnətdarlığımızı bildiririk. Həmişə o kanaldan mənəvi tərbiyəni yüksəldə bilən verişlər şahidi oluruq, dinləyirik. Biz ona uğurlu yol arzulayırıq. Bütün əməkdaşlarına, hamınızın Şəmkir elinə xoş gəldiniz deyirəm. Sağ olun. Sağ olun. Şimdi var mı? Sana var mı? Aşık yol ver gedek. Yardım da bana. Yol ver gedek. Gel. Thank you.
olmaq istəyənə. Gəl, özün də bizə qonaq ol. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Gəbəri. Yox, yox. Qapa. Bunlar bizə dəyişə. Qapa. Sağ ol. Qapa. Sağ ol. Qapa. Sağ ol. Tamaşaçılar, elimizin adətidir ki, gəlinimizi evimizə gətirdikmi, pilləkənlərə düzülmüş nimçələri sındıra-sındıra yuxarı öz xanimanına qalxar. Yəni, sunan elə qabulsun, yəni gəlinimiz də gəlib acı sözü ilə ürəklər sındırmasın. Sadəcə evimizdə, eşimizdə sınan elə qab qaşıq sınsın və inanca görə də biz gəlinimizin qədəmlərinə üzərlik yandırarıq. Maşallah, ətri də gözəl. Gedib gəlinimizin, bəyimizin başına dolandıraq. Mən yox. Buyur, aşkım. Mənim qardaşım rəhmət edib olmaq. Canım, bax bu da inancdır. Hə. Əzəmaş. Ortağa mən birinci dəfə çıxıram. Əzəmaş. Gəl. Əziz tamaşaçılar, bax bu da inancdandır. Deyirəm ki, ay nənə, gəl, üzəriyi gəlinimizlə bəyimizin başına dolandıraq. Nələ deyir ki, yox. Deyirəm nəyə görə? Deyir ki, mənim həyat yoldaşım rəhmətə gedib ona görə. Yəni vacibdir ki, gəlinlə bəy, ailə quran gəlinlə bəy ta qoşa yarıb, qoşa qarısılar, yəni hər zaman bir yerdə olsunlar. İndi bəyimizin dostlarından Sağdiş ya da Xaloğlu üzəriyi aparıb dolandıracaq gəlinimizlə bəyimizin başına getdik. Deməyi də bilirəm, özüm deməyi də bilirəm. Əzbəriyib qardaşım, gedək. Bəyimizə pis gözdən, pis qəlbdən, bağanın gözü bunu kimi yansın. Bəyimizə pis gözdən, pis qəlbdən, baxanın gözləri bunu kimi. Bəyimizə pis gözdən, pis qəlbdən, baxanın gözləri bunu kimi yansın. Xoşbəxt olun. Bax belə, üzərliyimizi də hərlədik gəlinimizlə bəyimizin başına. Yəni, bu deməkdir ki, əziz tamaşaçılar, bədnəzər, bax bu iki cibdən, bax bu qovuşan yardan uzaq olsun. Bugün qanı verilişi Şəmkir elindədir, Zəhəmcə Daxan kəndindədir. Və bu toy tarixləri həkk olunan bu dəyərli qardaşlarımızın gözəl operatorlarımızın sayəsindədir. Bu toyu təkcə biz görmüşük. Bütün Azərbaycan xalqı, bütün otaylı butaylı Azərbaycanımız dünyanın hər yerində baxılacaq bu toya. Bizim dəyərli sənətkarımız, bu kəndin, bu elin obanın dəyərli oğlu, gözəl sinizat rifasını, Elnur müəllim Kəzi oba təşəkkürümü bildirirəm. Eyni zamanda Hüseyin müəllimə, bu gözəl kollektivi, bu çəkiliş qrupunu Zəhəmcir Daxan kəndinə dəvət ediblər. Eşq olsun sizlərə, eşq olsun. Sizlərə, eşq olsun.
Çox pozitiv dayıdır. Maşallah, arvaddan qorxmayan dayıdır. Dünəndən pul xərcləyir. Səsi harda çıxacaq? Novo Urengoy şəhərində. Orada çıxacaq. Xoşbəxt olsun. Orada indi arvad çimdikləyəcəkmi? Ya arvad indi qaşqabağı sallayacaqmı? Bilmirik deyəcək, evi tikilsin. Bu qədər pul xərcləmək olarmı? Yoldaşım özü gələ bilməyib, hədiyə almışıq. Bir yerdə seçmişik. Hə. Özümü ürəyindən aldı, yoxsa sən deyəndən sonra? Özümü seçib almışıq. Gözəl. Allahdan arzım budur ki, bacım oğlu, gəlinimiz bu üzük kimi həyatları parıltılı, mənalı keçsin inşallah. Xoşbəxt olsun. Anam, bacım, qız gəlin, əl ayağı, düz gəlin, 7 oğul istəyəcəm sənə, bircə dənə qız gəlin. Xoşbəxt olsunlar. Hova! Allah sənin də balana qismət eləsin. Bacın da sənin oğluna hədiyyə alsın. İnşallah. İnşallah. Qardaş hədiyyəni verdi deyə qaynana yaxasını kənara çəkməsin, ha? Mərəm yox, hədiyyəm var. Bil. Belə əziz tamaşaçılar, Baldızın da hədiyyəsi var. Allah xoşbəxt eləsin. Həmişə sevib, sevilin, can deyib, can eşidin. Amin inşallah. Götür baş barmağına tax, oradan düşür. Mübarəkdir. Sonra? Yarayandan olsunlar, oğullu qızda olsunlar. Xatirənin də göz aydın olsun, gün olsun, gələn bu vaxtı qapısına nəvə səsi gəlsin. Nəmər istəyirlər? Oturmurlar. Nəmər istəyirlər, nəmər verək. Turan, məqam da nə qədər alaq? Nə qədər çox versə başı ucalar. Nə dillənir? Nə qədər dedi çox versə, nə qədər çox... Artıq qoparlanmıram, ey. Evə tikəsin, evə gedir, bə ala. Nə qədərdir, 100 səni, 100 də səni. Lan, bir ağır. 100 gedəndə sonra oğul sənin, gəlin sənin, alarsan. Versələr. Gəlinimizi gətirdik ocağımıza, hədiyələrin ardı arası kəsilməz. İndi isə gözəl... Bacımız hədiyyə verəcək, buyur. Bəyimizin kimi düşürsən? Əmsinin gəldi. Gəldin, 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 hədiyyə verməyə, bu yaxşı. Arzını yaxşı Thank you.
Düzümü və makyajıma görə isə El Studio-ya təşəkkürümü bildirirəm. Əsasən də vizajı stilist Xavər xanıma və o cümlədən də El Studio-nun qızlarına təşəkkürlər. Beləcə şirniyyatımızı kəsdikdən sonra isə gəlinimizin qucağına oğlan uşağı verərik. Yəni inşallah ki, ilki oğul olsun. Çünki deyir, oğul arxadırsa qız yaraşıqdır. Bax beləcə hər zaman da əziz tamaşaçılar, elimiz, obamız oğullu, evladlı, uşaqlı olsun. Allah bir daha Turan qardaşımı və Səbinə bacımızı xoşbəxt eləsin. Və bir daha deyirəm ki, xoşbəxtliklə bax bu qapıdan girsinlər. Hər zaman da bu qapıdan xoşbəxtliklə belə xeyir işlərə ayaqlarını açsınlar. Amin inşallah. Sizi görməyimə çox şadam. Siz çox xoş gəlmişsiniz bizim bu gözəl kəndimizə. Səfa gətirmişsiniz. Bilirsiniz ki, insanlara ürək açmaq, fərəh vermək insan üçün nə qədər xoşbəxtlikdir. O xoşbəxtlik sizə nəsibdir. Qız nə şirin dilim var. Gəlinə də belə şirin dirsəm. Gəlinə var, üçünə də belə gözəl. Çox sağ ol canım, çox sağ ol. Mən çox şad oldum sizi gördüm. Sizin kollektivə öz minnətdarlığımı bildirirəm. Bizim öz kəndimizdən, elimizdən, obamızdan da sizə çoxlu-çoxlu salamlar. Şükür Allaha. Bax, bugün mənim bu oğlumun toyunda, mənim bu günümdə bütün sizin burada olmağınız, bütün Allah canını sağ eləsin Elnurun, o müzikantlar burada olmaqdan, bu afsiyatlarım, bütün bu povrlərim, hamısı elə bil ki, bir dənə göydən zəmirlə yığılıb da bəyər düşsün. Sənin də Allah canını sağ eləsin, bütün gələnlərin. Hamısının Allah əyğını var eləsin, canını sağ eləsin. Yaxşı da yolları olsun, nurzalı, dinli, bərəkətli, gedin çıxın. Hər zaman toy qapısı ola Azərbaycan. Allaha əmanət olaq hər birimiz, bir millət olaraq, inşallah ki, hər zamanda hər bir yerdən xoş səsimiz, sorağımız gəlsin. Və bütün dünya Azərbaycanları bir daha deyirik ki, Allahın əmanətində olasınız. Hər zaman dualarımız sizinlədir. Space kanalının rəhbərliyi başda olmaqla Günel xanım, sizin hamınızı, bütün qalb etdiyinizə təşəkkür edirəm. Bizim kəndi gözəl işıqlandırdınız. Çox sağ olun. Qədim adət ənənələrimizi yada salırsınız. Çox sağ olun. Bu verilişi hamımız çox ürəklə bağiyyət edirik, baxırıq. Allah canınızı sağ olun. Baxın bu kanalıdır. Belə deyim ki, qardaşım, yəni el şənliklərində iştirak eləyir. Təşəkkürümü bildirirəm. Həm sizin niyyətiniz gözəldir, həm bizim niyyətimiz gözəldir. Amma piyanino da gözəl ifa edirsiniz, tarı da gözəl ifa edirsiniz. Ha, maşallah olsun. Çox sağ olun, çox sağ olun qadın. Elnur bizim bura gəlməyimizə səbəbkardır. Belə ki, əziz tamaşaçılar, Şəmkirdə gəldik. Zəyim Cırdaxan kəndində gözəl bir ailənin, sadə ailənin qonağı olduq. Yəni, bax, bu sadə insanlar olan Xatirə xanım və Xəqani dayını tanımağımıza görə mən öncə Elnur qardaşıma, öncə Tovuzdan olan Gəncəli qardaşıma təşəkkürümü bildirirəm ki, bax, belə gəldik. Bu gözəl toyu da həm tarixə saldıq, həm işıqlandırdıq, həm də gözəl insanlarla tanış olduq. Çox sağ olun, təşəkkür edirəm. Bütün qalibiyyətlərinizə çox sağ ol deyirəm. Minnətdarıq. Bütün kəndimizin adından hamınıza xoş gəldiniz deyirəm. Thank you.
Qaynanayım. İki gəlini var. Hamıya belə qismət eləcək. Kim belə qaynanadan inciyə? Nəvələrin çəkdirir. Bənə yox. Bunlar bizim nurumuzdur, bərəkətimizdir, torpağımızdır, vətənimizdir, hər şeyimizdir. Allah haqqı he. Allah var eləsin. Bunlardan, bunlardan biz elə bir başımızı gəlir bunlar. Allah ömrünü uzun eləsin, qəşəng. Toylarında da oynayasınız. Sağ ol, sağ ol. Ayala bunlara bak, düymə dirəyi olacaq. Ona bak. Azam bu sindiyyəti, dər o. Çok güləyəndi. Yox, daha deyə gir. Asaydı, elə elə keçir. Sağ olun. Bak şerden yakışarız. Kuları körektir. Bizim kuları körektir. Hoş geldin. Hoş geldin. Demişim ki, kanakam sen süretini de demişim ki. Hoş geldin. Hoş geldin. Çək Allah canını sağlam. Çək. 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 Çək.